Mən çox şeylər görmüşəm. Dünyanın yaxşını da, pisini də kollektivdə işləmişəm. Mən hər şeyə dəyər verənəm. Mən təşəkkür edirəm o xanıma ki, 45 yaşına kimi namusunla, qeyrətinlə qalıb. Və yenə təşəkkür edirəm onun anasına, ona. Valla burada Allah ona yaxşı yar qismət eləsin. Xoşbəxt olsun. Xoşbəxtliyə layiq. Haydi Avruf Əli, bir dəydi. Bir dəydi. Bir dəydi. Bir dəydi. Mən belə çıxır ki, Zaur müəllim, belə çıxır ki, hamı xoşbəxt olsun deyə çox sağ ol ki, 45 yaşına qədər heç kəsə cəmaatın sözünə oturub durmusan. Çox sağ ol ki, həmişə öz xoşbəxtliyi və rədd eləmsən. Çox sağ ol ki, sən tək sən əziyyət çəkirsən. Hamı xoşbəxt. Gülnar xanım, ondan anlamır. Elə düşünmə. Niyə elə düşünürsən? Mənim nə düşünürsən? Onun yaqın baxtına çıxan olur. Məni kimi, üzr istəyirəm. Yenə təkrar edirəm. Neçə yaşımız var? Mənim 53 yaşım var. 53 yaşında çıxıb bəxtinizi, talihinizi axtaran yerdə o xanım niyə bəxtin talihini axtarmaq? Ona çox, çox gör. Mən nə dedim ki ona? Dedim ona onun üzünü görmədən. Onun üzünü... Kaş mənim üzr istəyirəm talihimə, talihimə. Siz də çıxaydınız da? Üzr istəyirəm namuslu qeyrətli özüm kimi dürüst qadın çıxardı. Deyə çıxıb da? Çıxıb oğlana çıxıb, mənə çıxmamışdı. Yox. Deyə çıxıb da? Deyə çıxıb da? Mənə da üzr istəyirəm. Bax, bu sözü burada, 60 min gətirən də olun məndən ailə qurmağa. Demişəm xanım, bu 60 min kimdən gətirmirsən, apar evinə qoy. Onun heç 60 minə ehtiyacı yoxdur, çünki indi biz bir görüntü göstərəcəyik burada. Mənim yoldaşım, yoldaşım, üzr istəyirəm, bir sifşika gətirmədi. 5-dən 6-dən evim olur. Ay Davud müəllim. 8 dənə maşınım olur. Nələrim olmayayım mənim? Mənim qeyrətli qadın çıxmış qarşıma. Mən içən deyiləm, çəkən deyiləm. Mən qardaş, 3 qardaş işləmişək biz. 3 qardaş. Mən bir işdə işləyirdim, yaxşı yerdə. 3 qardaş al verildiydi. Allah ma qəyənim eləsin, mənim qardaşımın evində pul yığılırdı. Bizim aramızda haram olursa da. Bir qardaşım alçaqdı. Pulla bütün üzr istəyirəm. Bundan ötər hər şey. Qulaq. Siz efirdəsiniz. Qulaq. Bir emosiyalarını dedi də, bu fikrini səsləndirdi. Öz qardaşına deyir, bizim sənə demir ki. Namusa qeyrətlə, düzgün, hamımız öləcəyik. Ev də qalacaq bu dünyada, imarət. Onda belə çıxır ki... Bugün mən ağlayıram, nə qədər ağlamaq olar insan? Nə qədər ağlayıram? Mənim nədir günahım? Nədir günahım? Nə istəyirdin, evlənməzdin? Gedirdin, bax. Olmuş, yana bağlayıram, ürəyimi ufaq çəkirmişəm. Ufaq çəkirmişəm, böyük dərddir. Dözmək olmur, kəş, ay Allahım. Hamı mənim kimi düzgün olsun. Allah qarşısına gözün, Peyğəmbərim. Mən ölmək istəyirəm, yaşamaq istəyirəm. Elə demə. Elə demə. Davud, elə demə. Niyə ki? Elə demə, xayiş eləyirəm. 53 yaşındadır ki. Davud, alçaq insan olun. Mən kalliyi sütə deyirdilər, araq gətirdilər, sigara ki, bir də pulsuz da verdilər. Deyirdim, götür, mən istəmirəm. Deyirdi, bə sən haqqı insanım. Deyirdim, nə danışırsan. Mən kalliyi etdirdim də, restoranı bağlatmışam ki, siz yiyin. Məndə pul var. Mən qeyrətli kişi olmuşam. Yanıram, alışıram. Mənim başıma gələn heç kim başına gəlməz. Yaxşı, yaxşı, sakin.
Bütün şehitlerimizi karşına ben baş ayıram. Kadınlarımız Allah şahamayız. Bakın. Bir kolay insanını yaşayırız. Ben bir şey söyleyeyim. Sakitleş biraz. Eyleş. Adamın her cür şəraiti var ama hoşbəxt değil. Yani bir dənə bir kadın bir çantasını götürüp girecek o kapıdan içeri. Mebeline kadar, eşyalarına kadar, her şeyi. Hala o evi birazdan size təqdim eləyəcəyik. Mən istəyirəm ki bu arada biz elə Davud Bey'in evinə baxaq. Gəlin bir yerdə baxaq o evə, sonra burada davam eləyəcəyik. Hamı studiyada bir yerdə baxır. Monitora verin zəhmət olmasa. Salam, hər vaxtınız xeyir. Çox sağ olun, Allah sizlərdən razı olsun. Yaxşı gəlmişsiniz, məni öz evimdə çəkirsiniz. 53 yaşım var, 2 dəfə ailəli olmuşam. 15 il birinlə, 15 ildə birinlə. Mən araq içən, siqaret çəkən, qumar oynayan, pis yolun yolcusu olmamışam. Ömür boyu zəhmət çəkmişəm, işləmişəm. Mən açıqlamaq istəmirəm. Mən gözəl bir xanım. Bax, bu evimi görürsünüz. Və mənim bir evim də var, 2 mərtəbəli. Mən vara görə gəlməsinlər. Qazım, ışığım, suyum, hər şey, maşınım həyatda, hər şeyim var. Dürüst və düzgün, Allaha yaxın, Peyğəmbərə imama yaxın, hər kəsin axırı ölümdür. Xoşbəxt olmaq üçün İryal xanım gəlsin, mənlə işləməsin, bir evdə xoşbəxt olsun. Az tapanda az yəyik, çox tapanda çox yəyik. Papağını yuxarı qaldıran da qadındır, alçağı endirən də qadındır. Mən meyvənin təzəsi çıxanda ailəmə yiyid etmişəm. Qızıla briyanda bələmişəm. Ona da 2 kilo, 3 kilo qızıl vermişəm, buna da. Ev vermişəm, yeşik vermişəm, almet vermişəm. Bugün nə qardaşın qapısına gedə bilərəm, nə bacının qapısına gedə bilərəm, nə qohumun qapısına gedə bilərəm. Özüm özümə xəcalət çəkirəm. Mən ilfaq keçir, ürəyimdə 3 dənə istəyit var. Bu qədər stresin arxasında mən yaxşı gün yaşayıram. Çox çətindir. Müharibə veteraniyam. Yanın namuslu qeyrətli olsun. İşləməsin, dürüst olsun. Yalanı sevmirəm. Mən kiməsə də yalan danışmamışam. Başım daşdan daşa dəyib. Yəni, ona görə qorxuram bu ailə, boşanmışlardan qorxuram. Qorxuram, məni qınamasınlar. Heç kimi təhqir eləmirəm. 40 yaşından yuxarı, ailə qurmamış. Bir yaxşı, namuslu qeyrətdir, yaxşı ailədir. Araşdırtıracam, bacım da araşdıracam, mən də araşdıracam. Getdiyim bir bacım var evinə. Bir də 2 dənə onun qızı var. Onlara keyf gəlirəm. O bacımla araşdıracaq. Mən hər yoldan ötənlə ailə qurmaram. Yazıqam, ömrümün qalan hissəsinin heç olmasa, ay Allah, ay Allah, sağ qurban olun. 5 günü xoşbəxt yaşayın. 5 günü işsi çay için. Bak, bu boyda şərait var. Kim üçün eləmişdim? O uşaqlar üçün. Əgər mən ailə qurmasam, verəcəm devlətə. O evdə, bir evdə. Qoy devlət mana sahib çıxsın səhər. Namuslu kişinin oğluyam. Mənim anam 11 uşaq sağlayıb. Gülürəm hər birinizə. Allah hər birinizə yar olsun. Zal müəllim, mən başqa yerə də getmişəm. Sizə kimi jurnalistlərə, sizə kimi vətəni sevən insanlara təşəkkür edirəm. Sən ananın əllərindən öpürəm. Allah atana rəhmət eləsin. O iki balanı xoşbəxt eləsin. Bütün hamının, bütün Azərbaycan millətinin. Bala, mənim deməli 3 uşaq o qavaqçı qadınla idi. Mən qadın demərəm. Günahım mənim yoxdur. Yaxşı, demə, demə. Yəni o uşaqlar məni məhkəmə verdi. Qoy deyim açıq, bəlkə sabah mən ailə quranda deyəcək hər şeydir.
Zalmen, benim Binəqədi məhkəməsində yazılı surətdə vermişəm. Niyə boşanmışam? Həqiqəti deyirəm. Onlar burada demə. Yəni, üzümə durdular onlar. Mənə 400 manat cərimi, yox, 300 manat cərimi elətdilər. 400 manat nəsə. Sən onlara ev eşik verdin mi? 1 milyonluq 9-cu mühür Yusuf Mustafayevlə qonşu 1 milyonluq ev vermişəm. Pencəyimi götürdüm. Birinci ailəyə? Bəli. Bəs ikinciyə? İkinciyə də bir ev verdim. Bir Mercedes verdim. 5000 pul verdim. Ondan sonra 2 sot torpaq verdim. Və o qadın 18000 bir oğruyu. 15000 lira pul vermişdi. Onun 30500 idi. Onun o 15000-ni apardı. Və 10000-lik qızıl apardı. 10400-də Karsadan. Zahir müəllim, bir dənə söz deyin. Daimən məni həqiqətən çox kövrətdi. Mən həyatımda hələ ki, deyim belə evə həsrət qalmışam. Mən bir dənə balaca bir damxama şükür eləmişəm. Amma o qədər insana dəyər vermişəm. Ayağını yuyan bir kişinin, ayağına mat çəkdiyim bir insanın, həmin o insan eşidir məni. O ayağı ilə hamilə qadını döyərmi? Mən bunu görmüşəm. Səni? Bəli. Burnumu sındırdı. Nələr eləmədi mənə? Dedi, evladından keç, mən səni xoşbaxt edəcəm. Mən evladımı tutdum, amma ona qayıtdım ki, sən öləndən sonra məzarın mənim qəlbimdədir. Həqiqətən deyil oldu. 11 ildən sonra mən o ailə qurmadım. Sadəcə inana bilmədim. At olan yerdə ot yoxdur. Day, ot olan yerdə at yoxdur. Sizə bir şey deyim, zavun mənim. Neynəsin yazıq, nə dərdini deyirəm. Zahar müəllim, içim dağılır. Yəni ki? Mən belə evimə bazarlıq eləməmişəm, Zahar müəllim. Mən 2 dənə alma alıram, evimə gətirirəm. Yəni demək istəyir ki, mənim kimi bir qadının qədrini bilməyənlərə bax, qabağına çıxanlara bax. Bu cürə kişinin qabağına çıxanlara bax. Amma sən birmə arxa çevirim, onu demək istəyirəm. Zavun mən bir söz deyəcəm, bunu mən həməşə demişəm, deyəcəm. Mən, bax, avtobuzda işləmişəm, zavodun avtobuzunda işləmişəm, alver eləmişəm qrubunu və başqa yerdə işləmişəm, onun adını çəkmirəm, çəkmək də olmaz. İşləmişəm, 10 ildə orada işləmişəm. Bir insanda Allah sevgisi olmasa, deyirlər ki, kişidən qorxdu, atasından qorxdu, bu namusunu, qeyriyyatını görür. İnsanda Allah sevgisi olmalı. Mən özür istəyirəm.